Əksəlam növbəti məhabullah bu gün yeni video ilə qarşıdayam. Video başlanğıcında gördüyünüz kimi kripto MLG tokenin tanıtımını edəcəm. Tokenin iko e satışı var. İko e satışın qiymətləri haqqında, hər şey haqqında məlumat verəcəm. Nədir, nə deyil və s. hamısı haqqında məlumat azdır. Amma video keçmədən və kanalıma abunə olma, videonu bəyənməyə və yorum yazmağı yaddan çıxartmayın. Çeşidli videolar. E, gördüyünüz kimi saytımızın ana səhifəsi belədir. Saytda daxil olduqda arxasında bütün saytlarda olduğu kimi eyni bir arxa plan var. Yəni bəyənmədim təbii ki, başqa bir şey yoxlaya bilərdilər. Yəni başqa bir şey Onu da deyə bilərdilər. Amma belə düzəldiblər olsun, fərqi yoxdur. Kripto platforması deyirlər, yəni burada coin al-sat olacaq, mərkəzəsiz blokçeynləri olacaq və s. elə deyə belə bir dizayn, dizayner də var. Burada almaq üçün buy sem deyirsiniz və sizi iko satışı olduğu səhifəyə yönləndirir. Burada burada qeydiyyatdan keçməlisiniz. Sign up dedikdə sizi qeydiyyatdan keçirəcək. Məsələn, mən indi gözünüzün qarşısında qeydiyyatdan keçirəm. Parolumu da mən kredit axtıram və 10 artıq burada qeydiyyatdan keçmiş oldum. E, daxil olmağı tıqlıram. Remember me deyirəm və daxil oluram. Bir dəqiqə gedim ki, yəni burada kod görsən də amma yəni həvəsdənmirəm. O kodu 100% dəyişdirəcəm mən bu videodan sonra. E, mail hesabıma daxil oluram və mail hesabıma daxil olduqdan sonra onu alıb indi geri qaydıram. Ha, daxil oldum mənim hesabıma və kliklədim və ona aidadım. Gördünüz ki, burada ona aidadığınız deyir. Daxil olmağı bir dəfə tıqlıram, remember me deyirəm və daxil oluram. Ə e, gördünüz kimi hesabıma daxil oldum. 1 SM tokeni 0.2 dollardan satışı var. Tokeni almaq üçün e, KYC-nə keçməlisiniz və bura adresinizi əlavə etməlisiniz. Binance Smart Chain adresinizi əlavə edirsiniz və ya Boost adresinizi. Məsələn mən MetaMask adresimi götürüb əlavə edə bilərəm. MetaMaskdan burdan adresimi götürürəm, gözünüzün qarşısında gətirirəm. Sambit KYC deyilir. KYC-yə keçəcəksiniz. Amma mən bu videoda KYC-yə keçmədim görə təbii ki, adres deyirəm. Ən birinci də bu stol adresimi yazacam mən. Yəni eyni şeydir dostlar, heç bir fərqi yoxdur. Dəzən burdan birini seçirəm. Add wallet deyirəm və gördünüz ki, mən öz walletimi bura əlavə etmiş oldum. Əgər bu tokeni alsam, bu token mənim walletimə düşəcək. Burada gördünüz kimi 83.000 Yəni 33 gün gedəcək bu satış. Yəni 90 gün. Təbii ki 90 gün ərzində çox böyük reklamlar verəcəyini düşünürəm. E, hər dəsə indi nə qədər satılıb? 7250. 7250-ni 5-ə böldükdə 2000 dollara yaxın, 2000 yox, 1600, 1500 dollar dostlar bu pulu dəçib hələ də satışdır. Bu təbii ki bu pulla gələdir reklam vəsaitə verəcəklər. Burada personal data deyə bir bölmə var. Burada öz e, yəni hesabınızı vəsaitə hər şey qeyd edirsiniz. KYC bölməsindən KYC-yə keçə biləcəksiniz. Application KYC deyir. Burada click through complete KYC. KYC-nizi keçməlisiniz dostlar. Burada bu tokeni almaq üçün vəsaitə deyə belə burada gördüyünüz city password pa, pa, yəni pa, passwordunuzla sənə dediyim e, pass Yəni no, pasportunuzda şəkli göndərməyəsiniz burada bu qədər sadə bir şəkildə. Ə e, gələ qaydaq vebsayta, vebsayt incələməyə davam edir. Toplamda 500 milyon dollara satmaq istəyirlər dostlar, bu gördünüz kimi. Haqqında məlumat veriblər. Nədir, nə deyirlər? BSC-dən məlumat ala bilərik. Token yaradılıb dostlar, BSC-də hazırdır. 187 milyon ədəd sayı var və 100 zə nə holderi var dostlar hələlik. E, təbii ki, bu yaradılış holderdir və 100% hamısı tokenlədir. Mən burdan geri qaydıram və gözləyirəm ki, top qarşıma açılsın. Aşağı enliləm dostlar, burada qeydiyyatdan keçmək var, sayınə, bir əcil token, token almaq üçün burada mən bayaq göstərdim. AB Compression Global System Personal Data yandırma sistemi və sərhamsı haqlı məmuri 3 dil var dostlar, gördünüz ki, Rusiya, İngilis və s. edir. Aşağıda 15% endirimlə CEO ala bilərsiniz. Təbii ki, də 15% də gözəl bir rəqəmdir. Böyük alacaqsınız. Burada NEM, Ethsoft Cap, Bitcoin nə qədər düşdü, etdi. Ethereum BTC komandadır. Burada gördünüz kimi ə nə haqqında məlumat verir? Asalə kimi burada fund distribution deyiblər. Burada token 25% personal üçün, 15% komandanındır, 10% faiz, ə, yəni gəlişdirmək üçündür, 10% marketinq üçündür və 30% də layihə deyiblər. Bilmirəm layihə nə, nəyə görədir. Burada royalty haqqında məlumat veriblər. Ə ideya 2020-ci ildə yaranılıb, oktyabr ayında bizim smart ce indi ə, artıq hesab başladı 20 ə, yanvarın 21-i, yəni bu ay yanvarında artıq hər şey tam hazırlanıb, ideya üzərində şəke keçiblər deyirlər. Burdurdan belə-belə belə-belə artıq iko satışı başlayıb. Aşağıya indi də token CM token piriz neçə nəfər qatılıb, toplam ölkələrinizə. Burdan mail göndərə bilirsiz. Aşağıdan document white paper buradan yükləyə bilərsiniz. Burada suallar vəsait haqqında məlumat var. Burda ən çox verilən suallar və ve ep ilə kontakt haqqında özünə dediniz. Burda Twitter hesablarına daxil ola mən. Ə e, gözlədiyim Twitter hesabları açılsın. Təqib etdiyim Twitter hesablarına. Daha sonra Telegram hesabına gəldim çünki burda ən e, son paylaşımları 7 oktyabrdadır və heç like almayıb. Niyə bilmirəm. 8 <laughs> oktyabrdə paylaşımlar 3 like alıb, 2 like alıb belə bir paylaşımlara və buradan oxuya bilərsiniz təbii ki. Yəni burdan da oxuya bilərsiniz. Bitcoin 5550k haqqında məlumat veriblər. E, telegram hesablarına daxil olan bir dəqiqə gözün Telegram hesablarına daxil olun. Telegram hesablarına daxil oldu 3292 nəfərin Telegram hesablarına qatıldığını görürdüm. E, mən də Telegram kanalına qatıldım. Gördünüz kimi admin burdadır. Gördünüz e, ki, burda söhbətlər gedir. Adminlərə sualınızı verə bilərsiniz, cavab ala bilərsiniz. Burda DIA haqqında məlumat veriblər, nədir, nə deyir və s. hələ bizim yeni adminlər və s. Ə bu günlük bu qədər dostlar, kanalıma abunə olma, videonu bəyənməyə yardam çıxartmayın. Əgər daha çox bu token haqqında və ya başqa tokenlər haqqında məlumat almaq istəyirsinizsə, kanalıma abunə olub videoları izləyə bilərsiniz və bu videonu da bəyənməyə yardam çıxartmayın ki, mən sizin bu təcrübələri sevib seitmədiyinizi başa düşüm. Sağ olun, sağ olun. Kanalda gələcək videolarla görüşəcəyik. Özünüzə yaxşı baxın. Görüşəcəyik.